Gözlənilən görüş baş tutdu. Putin Paşinyanla bağlı mövqeyini açıqladı. Putin vurğulayıb ki, Rusiya Ermənistanı regionda ən yaxın tərəfdaşı və müttəfiqi olaraq nəzərdən keçirir. Rusiya prezidenti eyni zamanda qeyd edib ki, Moskva beynəlxalq miqyasda, o cümlədən Rusiya ilə Ermənistanın bir-birini dəstəklədiyi BMT-də Ermənistanla fəal işləməkdə davam edəcək. Paşinyan isə öz növbəsində heç kimin Rusiya-Ermənistan əlaqələrinin vacibliyini şübhə altına almadığını və bundan sonra da almayacağını vurğulayıb. Paşinyanın Putin ilə görüşünü şərh edən politoloq Elşad Mirbəşir Kanal 13-ə münasibət bildirib. Bildiyimiz kimi Paşinyanın Rusiyaya səfəri təbii ki, hər şeydən öncə Paşinyanın öz maraqlarına xidmət etməlidir. Yəni, Paşinyan çalışır ki, nəyin bahasına olursa olsun, hakimiyyətdəki ömrünü uzatsın. Paşinyanı narahat edən bir sıra ciddi məqamlar vardır. Birincisi, bugünləri Paşinyana qarşı elektorat artıq, belə deyək, Paşinyana münasibətdə elektorat üz çevirməkdədir. Çünki Paşinyan hakimiyyətə gəlməmişdən öncə kütlə qarşısında bir sıra kütləni narahat edən məsələlərlə bağlı vədlər vermişdir. Məhz kütlənin Paşinyanı dəstəklənməsini şərtləndirən əsas məqam da bundan ibarət olmuşdur. Çünki sanksiyanın hakimiyyəti dövründə Ermənistan olduqca ağır sosial-iqtisadi vəziyyətə düşmüşdür və Ermənistanda işsizlik başalıb gedirdi, ermənilər kütləvi şəkildə ölkəni tərk edirdilər. Əgər biz diqqət yetirsək, görərik ki, o kütləvi ixtişaşlar zamanı Sarkisyan baş nazir seçilmək istəyərkən əhalinin ona qarşı kütləvi çıxışları zamanı istəkləri əsas ondan ibarət idi ki, biz istəyirik ki, atalarımız, oğullarımız qayıtsın Ermənistanda, işləsin, Ermənistanda öz çörəklərini qazana bilsinlər. Yəni, bu ondan xəbər verirdi ki, əsas istəklər sosial-iqtisadi problemlərlə bağlı idi. Və Paşinyan da müvafiq olaraq bu istiqamətdə çox vədlər verdi. Amma hakimiyyətə gələndən sonra elektorat gördü ki, Paşinyanın bu istiqamətdə birincisi addım atmaq imkanları yoxdur. İkincisi, belə bir fikri də yoxdur. Çünki Paşinyan konkret dairələrin dəstəyi ilə hakimiyyətə gəlmişdir. Qərbdə mövcud olan mərkəzlərin dəstəyi ilə hakimiyyətə gəlmişdir. Və əsas missiyası ondan ibarət olmalı idi ki, Ermənistanı Rusiyanın təsir orbitindən ayırsın, uzaqlaşdırsın. Bu baxımdan da təbii ki, Paşinyan kənar güclərin maraqlarına uyğun olaraq davranmalı idi. Belə olan təqdirdə təbii ki, əhalinin sosial-iqtisadi vəziyyəti onun diqqət mərkəzində olmayacaqdır. Və təbii ki, bugünləri Paşinyana qarşı bu istiqamətdə artıq çıxışlar güclənməkdədir. Nəzərə almaq lazımdır ki, siyasi müxalifət də öz fəallığını nümayiş etdirir. Məsələn, Köçəryan həbsdən azad edildikdən sonra, qısa müddətli həbsdən azad edildikdən sonra siyasi həyatda fəal iştirak etməyə başladı. Eyni zamanda bu yaxınlarda Köçəryanın ad günündə Rusiya prezidentinin ona zəng etməsi, ad günü münasibəti ilə təbrik etməsi hesab edirəm ki, özündə çox ciddi siyasi məqamlar daşıyırdı. Yəni, bu Rusiyanın Köçəryana siyasi dəstəyi kimi qiymətləndirilə bilər. Bütün bunları müşahidə edən Paşinyan çox ciddi narahatçılıq keçirir və təbii ki, 2019-cu ildə Ermənistanda növbədən kənar prezident seçkiləri, parlament seçkiləri baş tutacağı təqdirdə Paşinyanın yenidən baş nazir seçilməsi ehtimalları çox azdır. Bu baxımdan Paşinyan həm daxili auditoriyaya, həm beynəlxalq auditoriyaya hesablanmış bəyanatlar verir və addımlar atmağa çalışır. Amma biz görürük ki, bunun bu addımları heç bir əsasa söykənmir. Bəri başdan fiyaskoya uğramış addımlardır. Bu baxımdan xüsusi olaraq onun Rusiya səfərini qeyd etmək istəyirəm. Və onun həmin ərəfədə Dağlıq Qarabağın Ermənistana birləşdiriləcəyi ilə bağlı sərsam bəyanatlar verməsini xüsusi qeyd etmək istəyirəm. Bütün bunlar ondan xəbər verir ki, Paşinyan həmçinin Rusiyada özünə siyasi dayaq, siyasi dəstək axtarırdı. Amma Kremldə artıq Paşinyanın mahiyyəti haqqında kifayət qədər məlumatlıdırlar və təbii ki, Rusiyanın Paşinyana münasibəti artıq özünü getdikcə daha açıq şəkildə göstərir.
göstərir və biz bunu gələcəkdə başqa tonlarla da müşahidə edəcəyik. Yəni ki, Rusiya, hesab edirəm ki, Köçəryana çox ciddi dəstək verməklə Paşinyanı istədiyi kimi cəzalandıracaqdır. Və Paşinyan çox arzu edirdi ki, əsasən Rusiyada yaşayan, kifayət qədər imkanlara malik olan ermənilərin də dəstəyini qazansın. Amma nəzərə almaq lazımdır ki, Rusiyada yaşayan ermənilər əsasən Rusiyanın mövqeyinə uyğun mövqe sərgiləyəcəklər. Bu baxımdan hesab edirəm ki, Paşinyanın Rusiya səfəri olduqca uğursuz olmuşdur. Nəzərə almaq lazımdır ki, Rusiyanın Cənubi Qafqazla çox bağlı, çox ciddi geosiyasi maraqları mövcuddur və bu geosiyasi maraqların təmin olunmasında Ermənistan Rusiya tərəfindən bu aydın dərk edilir. Ciddi və təsirli aktor rolunda çıxış edə bilməz. Rusiyaya Azərbaycan kimi güclü, potensiallı, bütün mənalarda real fəaliyyət göstərməyə bacaran bir dövlət lazımdır və Rusiya ilə Azərbaycan arasında münasibətlərin xarakteri, xüsusilə də son dövrlərdə bu münasibətlərin keyfiyyətcə yeni mərhələyə qalxması aydın göstərir ki, Rusiyanın regionda əsas tərəfdaşı məhz Azərbaycandır. Bütün bunların fonunda mən hesab edirəm ki, Ermənistanın Azərbaycan üzərində hər hansı bir üstünlük əldə etmə şansları sıfıra bərabərdir. Təbii ki, bu eyni zamanda Azərbaycanın Ermənistan-Azərbaycan münaqişəsi vəziyyətində siyasi potensialının güclənməsinə dəlalət edir. Yəni ki, Azərbaycan öz potensialını bütün mənalarda potensialını artırmaqla Ermənistanın danışıqlar masası arxasında mövqelərini əhəmiyyətli dərəcədə zəiflədir. Yəni, biz həmişə qeyd etmişik ki, Ermənistan onsuz da heç vaxt münaqişədə öz xoşu ilə dinç yola üstünlük verməyəcəkdir. Yəni, münaqişənin tənzimlənməsi istiqamətində Ermənistanı dinç yola vadar etmək lazımdır. Biz də bunu iqtisadiyyatımızı, hərbimizi, siyasi mövqələrimizi gücləndirməklə etməkdəyik və təbii ki, bunu Azərbaycanın tərəfdaşları da Azərbaycanla əməkdaşlığı genişləndirməkdə maraqlı olan subyektlər də həmçinin xüsusi qeyd etmək istəyirəm ki, Rusiyada aydın görür, müşahidə edir və təbii ki, Azərbaycanın mövqələrinin dəstəklənməsini daha məqbul hesab edirlər. Qayıdaraq Paşinyanın Rusiya səfərinə bir daha qeyd etmək istəyirəm ki, Rusiya prezidenti ilə Paşinyan arasında danışıqların xarakteri, müzakirələrin xarakteri, orada tərəflərin, xüsusilə də Rusiya prezidentinin belə deyək, fizioloji jestləri, mimikası aydın göstərdi ki, Rusiya Ermənistanın bütövlükdə hazırki mövqeyindən kifayət qədər narazıdır və çox güman ki, Rusiyanın bundan sonraki mövqeyi heç bir halda Paşinyanın maraqlarına cavab verməyəcəkdir.